Və getdik möhtəşəm qoyub çıxdığımız şəhər yoxdur. Yəni o mənada yoxdur ki, yəni bilmirsən ki bura haradır. Bir dənə məscidin yeri, yəni məscidin o deməli divarları qalıb. Bir də ki o dram teatrının ön divarı da o ala qapısı deyirlər. Və təsəvvür edin ki, onunla müəyyən edilir ki, kim hansı ünvanda onun yaşayır. Onun qarşısı da o Ağdamın deyərdim ki, azadlıq meydanı idi. Hansı ki, orada kütləvi tədbirlər keçirdi. Məhsul bayramları, xarı bülbül festivalları. Orada həmişə qaynayırdı da oraya insan. Ağdam bilirsiniz, esteri məkanında çox məşhur bir şəhər idi. Yəni. Həm mədəniyyət mərkəzi idi, həm ticarət, həm sənayi, hər baxımdan. Yəni, Ağdam məsələn, Ağdam bazarı 24 saat işləyirdi. Yəni Ağdamda belə həyat həmişə qaynayırdı.